Azərbaycan həqiqətlərinin dünyaya çatdırılmasında əvəzsiz xidmətlərini həyata keçirdirlər və bugün elə bu mövzunu müzakirə etmək üçün biz studiyamıza Mədəniyyət Nazirliyinin İnformasiya və İctimaiyyətlə Əlaqələr Şöbəsinin baş məsləhətçisi Elnara xanım Quliyevanı, buyurun əyləşin, eyni zamanda Xorvatiyalı jurnalist Hasan Haydar Diabini dəvət etmişik. Buyurun, xoş gəlmisiniz, əyləşin. Buyurun. Və istəyərdik Elnara xanım sizinlə başlayaq. Türksöy mükafatı ilə bağlı fikirlərinizi eşidək. Artıq mükafatlar öz sahiblərinə çatdı. Yerli jurnalistlərlə yanaşı, təbii ki, əcnəbi jurnalistlər də bu mükafata layiq görüldülər. Buyurun. Çox sağ olun. Dəvət etdiyinizə görə minnətdarlığımızı bildiririk. Bəli, bildiyiniz kimi 26 sentyabrda Azərbaycan Respublikası Mədəniyyət Nazirliyi və Türksoy təşkilatının birgə təşkilatçılığı ilə media mükafatlandırması mərasimi keçirildi və bu media mükafatı mərasimində həm yerli, həm də sizin qeyd etdiyiniz kimi xarici jurnalistlər, KİV nümayəndələri mükafata layiq görüldü. Burada bizim Qarabağ müharibəsi dövründə həqiqətləri dünyaya çatdıran, olduğu kimi bütün məlumatları bütün dünyaya öz yazıları ilə, öz reportajları ilə bu məlumatlarda bu məlumatları çatdıran və bu yöndə əziyyəti olan jurnalistlər təltif olundu. Bizim yerli jurnalistlərdən də şəhid jurnalistlərimiz Sıraj Abışov, Məhərrəm mükafata layiq görüldü. Biz burada bilirsiniz Türksoy hər il bu tədbiri keçirdir və xüsusi səbəblərə görə 2020-ci ildə bu tədbir pandemiya dövrünə düşdüyünə görə bu ilə təsadüf olundu. Bizim müxtəlif orada Qırğızıstan, Qazaxıstan, Özbəkistan, Xorvatiya və bir sıra ölkələrin jurnalistləri həmin tədbirdə iştirak edirdi və mükafatı da layiq görüldülər. Bəli. Aha, çox gözəl və maraqlıdır ki, siz deməli xarici ölkədən gələn jurnalistləri hansı ki, elə müharibə dövründə də burada olmuşdular. Təbii ki, Qarabağda olmuşdular və yenidən Azərbaycanımıza gəldilər. Təbii ki, Şuşaya getdilər. Şuşanın çox önəmli mədəniyyət ocaqlarını, mədəniyyət abidələrini gördülər və təbii biz də orada artıq yenidən qurma işlərinə başlamışıq, bərpa işlərinə başlamışıq, amma istər-istəməz elə erməni vandalizminin izləri hələ də orada qalıb. Xüsusilə Şuşanın hansı bölgələrini, hansı mədəniyyət ocaqlarını gəzdiniz, göstərdiniz? Bəli, bu mərasim çərçivəsində Şuşaya səfər təşkil olundu və bütün xarici KİV nümayəndələri, eyni zamanda bizim də yerli KİV nümayəndələrimizlə bərabər Şuşaya səfərimiz oldu. Yəni inanın ki, orada tapıldığımız müddətdə, yəni o məscidlərin vəziyyətini, tarixi abidələrimizdə olan o 28 ildən daha çox işğal altında qalan Şuşa ilə bağlı təəssüratları çox yəni kədərli idi. Hətta öz dillərindən də yəni orada canlı bağlantılar eləyirdilər. Yəni belə bir vəhşiliyi, vandallığı dünyanın heç bir yerində görməmişdilər. Eynən. Çünki bizim həmin səfər çərçivəsində tapılan müxbirlərimiz daha çox müharibə müxbirləri, jurnalistləri idi və onlar bir çox müharibələrin şahidi olmuşlar. Ancaq bu dərəcədə bir vandallığı, işğalı onlar bu öz fəaliyyətləri dövründə bu qədərinə rast gəlməmişdilər. Biz orada qonaqlarımızı məscidlərimizə, tarixi yerlərimizə, yuxarı Göfərağa məscidi, aşağı Göfərağa məscidində olduq. Natavanın evində olduq, Natavan bulağında oldular, Cıdır düzündə bir sıra çəkilişlər apardılar. Natavanın evində demək olar ki, yəni qalıqları qalmışdır. Yəni bu dağıntılara məruz qalmış bizim bir çox mədəni irsimizin öz gözlərinə orada şahidi oldular. Bilirsiniz, biz əslində bu Qarabağ müharibəsində illərlə bu davam edən bizim bu işğal altında olan torpaqlarımızın vəziyyətini biz dünya ictimaiyyətinə çatdırsaq belə, dünya yəni buna bizim yəni səs vermirdi. Və bizim üçün bugün çox önəmlidir ki, xarici jurnalistlər öz gözləri ilə görsünlər və həqiqətləri olduğu kimi dünyaya çatdırsınlar.
Biz de bunu yani bacardığımızı yani orada sefer zaman çerçevesinde bütün məlumatları onlara ötürürdük. Özleri de yani şahidi olurdular ve düşünürüm ki bu belə deyək, ənənə davam eləyəcəkdir və bütün dünya bu vəhşiliyi öz gözlərinlə görüb və hər yerə çatdırılacaqdır bu məlumatlar. Həqiqətən də çox düzgün vurğuladınız. Bu çox önəmlidir. Çünki Azərbaycan həqiqətlərinin dünyaya çatdırılmasına məhz onların gəlib yerində hər şey öz gözləriylə görməsi və dünyaya çatdırması. Elnarə xanımın fikirlərini öyrəndik, amma o bugün studiyamıza tək təşrif buyurmayıb. Eyni zamanda Xorvatiyadan olan cənab Hasan Haydar bəylə birlikdə studiyamızdadır. Hasan bəy, siz də o xoşbəxt insanlardansınız ki, bizim göz bəbəyimiz olan, bizim mədəniyyət paytaxtımız olan Şuşaya getdiniz. O təbiətin bizə bəxş etdiyi gözəllikləri öz gözlərinizlə gördünüz və 30 ildir işğalda olan Şuşanı və 1 ildir artıq azadlığına qovuşan Şuşanı öz gözlərinizlə gördünüz. Təəssüratlarınızı eşitmək bizə çox xoş olardı. First of all, welcome to our country. We are very pleased to see you here. You has been visited the Shusha yesterday and you saw the all the facts with your own eyes and which impressions you brought. Thank you very much. Jako je tužno bilo gledati onu Shusha i vidjeti kako neko može uništiti nevjerovatno centar kulture i civilizacije. To samo može učiniti barbari, jer u današnjem svijetu ovako samo može činiti barbari. Ja sam inače ratni reporter, puno sam putovao, izvještavao sa ratište. Nikada ovako nešto nije se dogodilo. Evo primjerice u Bosni i Hercegovini za vrijeme rata, neki vojnici su srušili jedan most, stari most, i onda su bili suđeni u Međunarodnom sudu u Hagu, dobili su 20 godina. A žao mi je što možda nikada niko neće odgovarati za uništenje jednu civilizaciju, jednu kulturu, jednu baštenu, nevjerovatnu narod. Mən təşəkkür edirəm studiyaya dəvət elədiyinizə görə. Bəli, Şuşaya biz səfər eləyəndə biz hələ də onun təəssüratı altından hələ də mən çıxmamışam. Mən bir çox illərlə mən bu sahə üzrə yəni fəaliyyətim davam edir və bu dərəcədə barbarlığa mən ilk dəfə şahidi oluram. Orada olan tarixi mədəni abidələrin ən çox da mənə təsir eləyən məscidlərin içərdəki vəziyyəti və aldığım məlumata görə orada ermənilər tərəfindən illərlə saxlanılan heyvanların, məsciddə saxlanılan donuz saxlanmaları mənə yəni yetəri çox pis təsir göstərmişdir. Bizim eyni Bosniya Hersegovina kimi bizim də bu bizim təsir edən yanlarımız var. Hansı ki eynən Qarabağ konflikti kimi Haqa konvensiyasına uyğun olaraq yəni dünya ictimaiyyəti bu haqsızlığa yəni yetəri qədər vermir və Qarabağ konflikti müharibəsi, münaqişəsi əslində mən yeni tanışlığıma yeni təsadüf edir. Mən Azərbaycanın bu yöndə yəni haqsız daha çox dünya tərəfindən, haqsız tərəfdən məlumatlıydım və bu maraq məndə oyanandan sonra mən başladım bunun hər tərəfli yəni araşdırmalara başladım və həqiqətən də əlimdən gəldiyi qədər hətta müharibə dövrü ərəfəsində belə Azərbaycanın eyni zamanda Azərbaycan xalqının illərdə nə qədər əziyyət çəkdiyini, didərgin, qaçqın düşən bir tərəfin olduğunu, mədəniyyətlərin demək olar ki, bacardıqları qədər yerlə yeksan olunmalarını, ermənilər tərəfindən onların mədəniyyətinin sivil şəkildə, yəni sivil şəkildən daha qeyri, yəni qeyri bir şəkildə silinmələrinin çalışdığını şahidi olduq və hələ də onun təəssüratındayıq.
Bəli, amma tarixin izlərini silmək mümkün deyil. Biz 30 il ürəyimizdə saxladığımız o həsrəti, həsrət çəkirdik, amma ümidimizi itirmirdik və inanırdıq ki, bir gün o gün gələcək və o gün gəldi. Yeri gəlmişkən, bir məqamı da vurğulayım ki, Cənab Hasan Türk Soyu Media Mükafatına layiq görülən jurnalistlərdən biridir. Bu münasibətlə Hasan bəyi təbrik edirik və təşəkkür edirik ki, Qarabağ müharibəsi gedən müddətdə də o Azərbaycanda baş verənləri yaxından izləyirdi. Azərbaycanda yaşananları bütün dünya ictimaiyyətinə çatdırmaqda Hasan bəyin də çox böyük əməyi var. Təşəkkür edirik bütün xalqımız adından ona. Thank you. We are very thankful and as we know you have been awarded with the Türk Soy Media Award and the briefly we want to take your memories about that. Thank you very much. Thank you very much. I'm very happy because I am come here next time. Believe me, Azerbaijan nation and Azerbaijan people, very, very nice people. And I just promise I want all again make very, very good and positively story about Azerbaijan. Mən öz növbəmdə təşəkkür edirəm və bu mükafata layiq görüldüyümə görə çox özümdə fəxr hissi duyuram ki, yəni bu mükafata layiq görüldüm və Azərbaycan xalqı çox güləriz, çox qonaqpərvər bir xalq olduğunu eşitmişdim, amma bura gələndən sonra daha müsbət deməli, tərəflərini və fikirlər formalaşdı və bundan sonra da mənim fəaliyyətimdə mütləq şəkildə Azərbaycan haqq səsini duyurmaq mənim vəzifə borcum olacaqdır. Bəli, biz həqiqətən də çox dostsevər xalqıq, biz vətənpərvər xalqıq. Bizim qapılarımız hər zaman qəlbi təmiz insanların üzünə açıqdır. Və çox təşəkkür edirik Hasan bəyə ki, zamanını ayırdı, vaxtını ayırdı, gəldi, araşdırdı, öz gözləri ilə gördü. Və bilirik ki, qarşıda hələ yazacağı çox məqalələr var Azərbaycan gözəllikləri haqqında. Və deyirəm ki, bir neçə il sonra gəlin, o Şuşanı heç tanıya bilməyəcəksiniz. Biz orada o vandalizmdən bir balaca parça belə saxlamayacağıq, yenidən cənnət güşəsinə çevirəcəyik. Necə ki, 30 il öncə bax belə idi. Biz sizə təşəkkürümüzü bildiririk, minnətdarıq və bir daha təbrik edirik sizi və sizin simanızda digər mükafata layiq görülən təbii ki, kütləvi informasiya vasitələri nümayəndələrini proqram